Salam, hörmətli həmkarlar, dəyərli məsləkdaşlarım. Mən İndira Səfərova, Azərbaycan Tibb Universiteti Onkologiya Kafedrasının assistenti. Bugün sizə aktual bir mövzu haqqında, hamiləlikdə rast gəlinən süd vəzi xərçəngi haqqında məlumat verəcəm. Hər bir onkoloq və ginekoloqun xüsusi həssaslıqla yanaşdığı və gündəlik praktik fəaliyyətində az rast gəlinən bir patologiya olmasına baxmayaraq, diaqnostikası və müalicəsində müəyyən çətinliklər olan bir xəstəlikdir. Hər 3000 hamilədən birində rast gəlinə bilir. Xəstəlik 30-40 yaş aralığında olan hamilə qalan xanımlarda daha tez-tez rast gəlinir. Son dövrlərdə hamiləliyin daha irəli yaşlara ertələnməsi bu xəstəliklə riskini artırmış olur. Mənim praktikamda bu patologiyayla rastlaşdığım bir neçə pasiyentim olub ki, onlardan bəziləri hamiləlik zamanı, bəziləri isə hamiləlik tamamlandıqdan sonra mənə müraciət etmişdir və onların arasında ən gənc pasiyentimin 21 yaşı var idi. Bu xəstəliklərdən biri haqqında istərdim qısa məlumat verim ki, xüsusilə də diqqətimi cəlb eləyirdi. Həmin pasiyentim müayinə və müalicələrini tamamladıqdan 6 ay sonra ikinci hamiləliyi baş tutdu və sağlam körpə dünyaya gətirdi və artıq həmin müddətdən 2 il vaxt keçib metastaz və residiv aşkar olunmayıb. Sizə bugün hamiləlikdə süd vəzi xərçənginin diaqnostikası və müalicə prinsiplərini öz şəxsi təcrübəmdən olan bir pasiyent üzərindən təqdim etmək istəyirəm. Pasiyentin 36 yaşı var idi və bizə müraciət edən zaman hamiləliyin 14-cü həftəsində idi. Hamiləliyi ilk hamiləlik idi və arzu olunan bir hamiləlik idi, çoxdan gözlədiyi bir hamiləlik idi. Təbii ki, ilkin olaraq pasiyenti fiziki müayinələr etdik. Palpator müayinə zamanı süd vəzində areola nipplin altından süd vəzinin yuxarı kvadrantlarının kəsilməsinə qədər olan məsafəni əhatə edən iri həcmli bir törəmə ələnirdi. Hamiləlik dövründə hansı müayinə üsullarından istifadə etməliyik? Sizə NCN-nin 2024-25-ci il üçün təqdim etdiyi guideline göstərirəm və gördüyünüz kimi burada ultrases müayinə tam təhlükəsiz bir müayinə üsulu kimi bütün orqan və sistemləri hansı ki ultrases müayinə oluna bilər. Hamilələrdə mamoqrafiya, döş qəfəsi orqanlarının rentgenoskopiyası, təbii ki, xüsusi abdominal orqanların qoruyucusundan istifadə etməklə istifadə oluna bilər. Əgər göstəriş olarsa, MRT müayinəsi, kontrastsız MRT müayinəsi, çanaq sümükləri və döş qəfəsi orqanlarının müayinəsi aparıla bilər. Çünki uzaq metastazın olub-olmaması həm müalicə prinsiplərini dəyişə bilər, həm də ki, hamiləliyin saxlanılması yoxsa pozulması qərarı verilə bilər. Sümük sintiqrafiyası, PET müayinəsi və KT müayinəsi hamiləlik zamanı aparılması əks göstərişdir. Pasiyentimizi də təbii ki, müayinələrə yönləndirdik və sizə ilkin ultrases müayinəsini təqdim edirəm. İlkin ultrases müayinəsində gördüyünüz kimi təxminən 8 sm-ə yaxın olan iri həcmli törəmədir. Qoltuqaltı və körpücük üstü limfa düyünləri də müşahidə olunur. Qaraciyərdə patologiya yoxdur. Pasiyent trukat biopsiya olundu. Trukat biopsiyanın nəticəsində histoloji müayinənin nəticəsi infiltrativ faciq karsinoması grade 3 olmuşdur. İmmunohistokimyəvi müayinə aparıldı. Üçlü negativ süd vəzi xərçəngi, estrogen 0.
progesteron 0, HER 0, Ki-67-də qüvvətli 70-75%lik qüvvətli ekspresiya təyin olundu. Hamiləlik zamanı hər 3 trimestrdə əgər göstəriş olarsa, cərrahi əməliyyat icra oluna bilər. Kimyəvi dərman müalicəsinə gəldikdə isə, kimyəvi müalicə 1-ci trimestrdə orqanların formalaşdığı bir dövr olduğuna görə aparılması əks göstərişdir. 2-ci və 3-cü trimestrdə isə sizə təqdim etdiyim slaydda göstərilən preparatlardan gördüyünüz kimi yüksək, orta və aşağı riskli preparatlar ayırd edilmişdir. İstifadə etməklə kimyəvi dərman müalicəsi aparıla bilər. Aparıla bilir və bunların içərisindən gördüyünüz kimi target terapiya əks göstərişdir. Çünki ən çox istifadə etdiyimiz preparat trastuzumab aparılan tədqiqat işlərində müəyyən olunub ki, onun istifadəsi zamanı dölyanı mayenin azalması müşahidə olunur. Digər preparatlar haqqında isə məlumat azdır ədəbiyyatda. Və biz təbii ki, öncədən göstərdiyim müayinə nəticələrini də görürsünüz ki, burada təbii ki, cərrahi əməliyyatdan bu pasiyent üzərindən dedikdə cərrahi əməliyyat icra edə bilməyizdik və qərara gəldik ki, burada kimyəvi dərman müalicəsi aparılsın. Hansı preparatı seçməliydik? Təqdim etdiyim cədvəldə gördüyünüz kimi aşağı risk qrupuna daxil olan preparatlardan istifadə etmək qərarına gəldik. İlkin olaraq acil sxemi ilə 21 günlük intervalla müalicəyə başladıq və şiş kifayət qədər kiçildi, reqressiyaya uğradı. Təkrari konsilium etdik ki, hansı preparatlardan istifadə edək, müalicəni necə davam edək və qərara gəldik ki, burada kimyəvi dərman müalicəsi davam edilsin. Paklifaksel müalicəyə davam etmək qərarına gəldik. 12 həftəlik müalicəyə başlanıldı. Bütün protokollara əsasən hamiləliyin 35-ci həftəsindən kimyəvi dərman müalicəsi dayandırılmalıdır. Çünki kimyəvi dərman müalicəsi zamanı qan göstəricilərində dəyişkənliklər olur, həm də orqanizm tam olaraq özünü bərpa etməlidir. Kanıma buna müəyyən bir vaxt lazım olur və ona görə də bizim pasiyentimizdə də hamiləliyin 35-ci həftəsindən kimyəvi müalicəni dayandırdıq, dərman müalicəsini və 39-cu həftəsində hamiləliyin keysəriyyə əməliyyatı icra olundu, sağlam körpə dünyaya gəldi. Uşaqda hər hansı bir patologiya aşkar olunmadı. Doğumdan bir neçə həftə sonra biz artıq kimyəvi dərman müalicəsini davam edirdik və kimyəvi dərman müalicəsi tam olaraq biz bitirdik və növbəti etapda cərrahi əməliyyata qərar verdik. Cərrahi əməliyyat üçün xəstə təbii ki, müayinələrə yönləndirildi. Artıq biz hamiləlik tamamlandığına görə rahatlıqla pasiyenti bütün lazım olan müayinələrə yönləndirə bilirdik və sümüklərin PET-CT müayinəsini etdik. Sümüklərdə hər hansı bir patologiya aşkar olunmadı. Sizə kimyəvi dərman müalicəsindən sonraki ultrasəs müayinə nəticəmizi təqdim edirəm və nəticədən də gördüyünüz kimi kifayət qədər uğurlu bir nəticə əldə etmişdik. Biz kimyəvi dərman müalicəsindən şişin ölçüsü təxminən bir 60-70%-ə qədər kiçilibdir. Öncəki müayinə nəticəsindən gördüyünüz ki, 8 santimetrə yaxın ölçüsü olan şiş təxminən 24 millimetrə qədər kiçilmişdir, reqressiya uğramışdır. Limfa düyünlərində, körpücü üstü limfa düyünləri artıq təyin olunmur. Qoltuqaltı limfa düyünləri də kifayət qədər kiçik ölçülərə çatmışdır. Pasiyentin yaşını və digər göstəriciləri də nəzərə alaraq orqan qoruyucu əməliyyat etməyə qərar verdik və MRT müayinəsinə yönləndirdik pasiyenti. MRT müayinəsi nəticəsindən gördüyünüz kimi burada çoxlu santimetrlik və subsantimetrlik ölçüdə olan rezidual tumor fokusları qeydə alınmışdır və patoloji prosesdə süd vəzinin təxminən bir 5-6 santimetrlik bir sahəsinə əhatə etmişdir və
Və burada da xüsusi olaraq bir məsələyə diqqət yetirməyinizi istəyirəm ki, burada süd vəzi toxuması gilə və areola kompleksinin tam altını əhatə etmişdir. Demək olar ki, orada məsafə çox az qalmışdır. Bunu nəyə görə diqqətinizə çatdırıram? Çünki növbəti slaydda bir görüntü təqdim edəcəm sizə. Sizə MRT müayinəsinin nəticəsini də təqdim etmək istəyirəm. Burada video görüntü var. Daha diqqətlə görə bilirik. Və sizə də nəzərə çatdığım süd vəzi toxuması gilə areola kompleksinin tam altını əhatə etmişdir. Və dediyim kimi, burada orqan qoruyucu əməliyyat etmək imkanımız var idi. Və təbii ki, orqan qoruyucu əməliyyat etməyə qərar verdik. Orqan qoruyucu əməliyyat olaraq çoxsaylı demək, tumor olduğunu nəzərə alaq, dəraltı mastektomiya əməliyyatı icra etdik və eyni zamanda da gilə areola kompleksinin altından da demək, material götürüldü, histoloji müayinəyə göndərildi və histoloji müayinədə invaziya qeydə alınmadı. Lakin öncədən sizə MRT müayinəsində göstərdiyim kimi süd vəzi toxuması gilə areola kompleksinin tam alt hissəsini əhatə etdiyinə görə, ora yaxın olduğuna görə və dəraltı mastektomiya icra etdiyimizə görə təbii ki, orada süd vəzi toxuması saxlamaq imkanımız yox idi və eləcə də xəstəyə prepektoral poliuretan implant istifadə olundu burada və implant qoyulan zaman plastik cərrah məsləkdaşlarımız da bilər ki, yəni müəyyən qədər dəridə gərginlik olur və bu da təbii ki, gilə areola kompleksində qidalanma pozğunluğuna səbəb ola bilərdi. Çünki orada biz məsafəni çox az saxlamışdıq və nəticə olaraq free nipple texnikasını seçdik və xəstəyə free nipple dəraltı mastektomiya və rekonstruksiya etdik implantla. Gördüyünüz kimi nəticəmiz kifayət qədər qənaətbəxş olmuşdur. Bu sonda gördüyünüz nəticə, bundan öncəki nəticə əməliyyatdan 2 gün sonraki idi. Bu isə əməliyyatdan 3 ay sonraki nəticəmizdir və şua müalicəsindən, bunu da xüsusilə qeyd etmək istəyirəm ki, şua müalicəsindən sonra olan nəticəmizdir. Çünki bildiyiniz kimi şua müalicəsindən sonra kapsul kontraktor, implantın yer dəyişməsi kimi problemlərlə də üzləşə bilirik. Yekun histopatoloji diaqnoz 4-cü dərəcəli müalicəvi patomorfoz və metastatik limfa düyünlərinin sayı 0 olmuşdur. Xəstə radioloqun konsultasiyasına yönləndirildi və burada radioterapiyaya məsləhət görüldü. Xəstə radioterapiyaya qəbul etdi. Və sizə təqdim etdiyim pasiyent hal-hazırda kontrol müayinələrimizə gəlir və kontrol müayinələrdə bu müddət ərzində hər hansı bir residiv və metastaz aşkar olunmamışdır. Sonda onu qeyd etmək istərdim ki, bəzi hallarda demək, xəstələr müayinə və müalicədən imtina edirlər. Buna səbəb hamiləlik dövründə qadınların dəyişən psixoemosional vəziyyəti və bəzi hallarda depressiv vəziyyətdə olması, onlara qoyulan diaqnozun ağır olması, onların bu xəstəliyin müayinə və müalicəsindən imtina etmələrinə səbəb olur. Təxminən bir neçə il əvvəl biz bu pasiyentlərin müayinə və müalicəsində müəyyən çətinliklər yaşayırdıq və hansı yöndə seçim etməli olduğumuzdan biraz fikirləşirdik ki, nə idi bu pasiyentə artıq və çox vaxt çıxış yolu kimi hamiləliyin pozulmasında biz yol kimi onu görürdük və sonradan növbəti etapda müalicə və müayinəni hamilə olmayan xanımlardakı kimi edirdik və bu bizə daha asan bir yol gəlirdi və aparılan tədqiqat işləri bizə bu xəstəliyə, bu dövrdə rastlanan patologiyaya daha fərqli yanaşa biləcəyimizi göstərdi. Müalicənin xəstəliyin gecikmiş dövrlərində başlamasına baxmayaraq,
Şişin histoloji variantına, immunositokimyəvi statusuna görə əməliyyatla birlikdə seçilmiş müalicə alqoritmi nəinki şişin reqressiyasını əldə etməyə, eləcə də sağlam körpə dünyaya gətirməyə, həmçinin də xəstəyə sağalma şansı verir. Tövsiyə olaraq onu qeyd etmək istərdim ki, xəstəliyin az hallarda rast gəlməsini, aqressiv gedişini, ağırlaşmış vəziyyətdə müraciət edən pasientlərin sayının kifayət qədər çox olmasını nəzərə alaraq, bütün 30 yaşdan sonra ana olmağa planlayan, eləcə də hamiləliyin birinci trimestrində olan hamilələrə ultrases müayinəsi aparmaq təvsiyə olunur. Təbii ki, mamoqrafiya müayinəsinə ehtiyac duyulduqda onu da apara bilərik. Diqqət və maraqla dinlədiyinizə görə hər birinizə təşəkkür edirəm.